Ya Allah, buyurun bacı fikirlərinizi bildirin tur haqqında, təəssüratlarınızı. Birinci haqqınızı halal eləyin, əziyyətinizi halal eləyin. Çox əziyyət çəkdiniz. Sizdən çox razıyıq. İnşallah yenə də sizinlə ziyarətlərdə olarıq. Allah Amin. qoysa biz harasa ziyarətə gedəsi olsa yenə sizin turu seçəcəyik. Allah qoysa sizin rəhbərlik seçəcəyik. İnşallah. Bu İnşallah əziyyətinizi halal eləyin. halal halal hamıya. Hamının da ziyarətini Allah qəbul eləsin. Amin. Bu bizim böyük bacımız idi. İndi keçirik balaca bacımız. Turumuzun son beşiyi Çimnaz bacı. Buyursun, fikirlərini bildirsin. Allah sizdən başda siz olmaqla, Uğur Travelin də digər əməkdaşlarından, Alimə xanımdan, Sevda xanımdan razı olsun. Amin. Haqqınızı halal edin. İnşallah həcc ziyarətində də sizinlə gəlməyi nəsib eləsin. Amin. Buyurun. Allah qəbul eləsin hamımızın ziyarətini. Allah da sizdən razı olsun. Haqqınızı halal eləyin. Allah qəbul eləsin. Natavan xala. Allah ziyarətimizi, hamımızın ziyarətini qəbul eləsin. Amin. Siz də zəhmətinizi bizə halal eləyin. Axarlı gəlişlərdən olsun. Allah heç kəsin ayağını, yəni burada olanlar yəqin ki, yenə də istəyərlər gəlmək. İnşallah. Allah heç kəsin ayağını bu gözəl məkanlardan kəsməsin. Amin. Amin. Halal eləyin zəhmət. Halal halal hamıya. Buyur Təxminə xala. Allah sizdən və bu qrup başçılarının hamısından razı olsun. Allah ziyarətimizi qəbul eləsin. Çoxdandır bu arzu ürəyimdə var idi. Allah bizi bura göndərənlərdən razı olsun. Amin. Haqqınızı halal eləyin. Biz sizdən razıyıq. Allah da razı olsun. Amin xala, amin. Reyhan xala buyur. Sağ olun, təşəkkür edirik. Allah qəbul eləsin. Allah hər birimizə bu ziyarətləri yenidən nəsib eləsin. Bu niyyətə salavat zikr eləyək. Allahümmə.